Fahiş edin. Bak bak bak. Gelin görün bu vəziyyətdə uşağım yaşayar burada. Baxın görün. Sabah mən qorxa-qorxa yatıracağım uşağımı. Burada uşağım yatar. And olsun. Burada bu vəziyyətdə millətə baxmırlar. Özlə çıxırlar televizyonda danışırlar. İcra edirlər. Hökumət qoyub ki, icra edir. Get vətəndaşa bax. Heç bir cür baxmır. Bələdiyə deyirəm, bələdiyəli sənin niyə 4 dənə uşağın olur? Kanalımıza müraciət edən Yevlax rayon Əcəmi kənd sakini Təhmiraz Mehdiyev bildirir ki, o 1-ci Qarabağ müharibəsində iştirak edib, döyüşlər zamanı zədə alıb. Əlavə edir ki, bu durumuna baxmayaraq ona heç bir qurum köməkliyi göstərmir. Maddi gəliri olmayan və 4 övladını şəraitsiz evdə böyüdən ata, aidiyyatı qurumlara və imkanlı şəxslərə səslənərək ona yardım edilməsini xahiş edir. Və hökumət mənə baxmır, hökumət baxmır mənə. Mən çalab ben bu uşağı böyüdüb, nətə yola sala bilərəm. Ha? Hökumət mən döyüşmüşəm, torpamdan təhər canımı qurban vermişəm, başımı itirmişəm, xəstə yatmışam, təhərdən getmişəm döyüşə. Və mənə niyə baxmır hökumət? Ha? Gələn hamısı deyir ki, belədir. Neyim var, heç neyim yox. 4 baş uşağım var. 2 başda özüm 6 var. Uçuq qayanın altında yatan uşağa, adamam. Baxmırlar. Hələ gəyirəmsə, icraya gəyirəm, baxmırlar. Dillər sənə mənə işlə təmin edirəm, eləmədilər. Sosialımı durur, eləyəmədilər. O mənə evimi deyir, təmin eləmədilər. Uşağım deyir, 2 ildir məktəbə getmir. Heç uşağım oxuya bilir, savadsız bir uşaq. Mən istəyirəm ki, uşağım da oxusun. Evim bu vəziyyətləri, uşağımı çıxardan. Mən neylə dolanım? Yiyin görün, neylə dolanım? Gedim, axmaq işə qoşulurum. Mən o işlə məşğul olan deyiləm. Mən neylə məşğulum? Neyə, nə arım? İcraya gedirəm, uşaq kimi başımı anladılar. Get, seyirəcəm. Topqalaya gedirəm, deyir icra edir. İcra edir, balansımda pul yoxdur. Mən səhif tikətirəm, sən qranı tikirmişəm. Gəlsin görün ki, mən bələdiyə verən torpaqdım. Bələdiyə verən torpaqdım. Mən alıb teymişəm, 300 dolar pul vermişəm məhləyə. 300 dolar pul vermişəm məhləyə. Abi, belə şey olmur o. Gəlirəm, deyir ki, belə. Savadsız bir insanam. Xahiş edirəm, mən uşaqlarıma kömək edirəm. Xahiş edirəm, bax, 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 bax. Gəlin görün, bu vəziyyətdə uşağım yaşayar burada. Baxın görün. Sabah mən qorxa-qorxa yatıracağım uşağımı. Burada uşağım yatar. And olsun, burada bu vəziyyətdə millətə baxmırlar. Özlə çıxırlar televizyonda danışırlar. İcra edirlər, hökumət qoyub ki, icra edir. Get vətəndaşa bax. Heç bir cür baxmır. Bələdiyə deyirəm, bələdiyəli sənin niyə 4 dənə uşağın olur? Sən niyəsən 4 dənə uşağın? Hasına deyirəm, deyir ki, belədir. Mənə deyir ki, bələdiyə oradan qarşı deyir ki, sən dəlisən. Gəliyəmsə, torpağımı qorumağa gedə bilirəm, turucbağımı çəkə bilirəm, tərdən hərbiyə gedib canımı torpağa, vətəndən tərdə canımı qorban qoya bilirəm. İndi mən başım döyüşüb gəlib, silahlandan sonra gəlib mən seçdim, dəmi oldum. Ha? Mənim vəziyyətim bu. Xahiş edirəm, mənə kömək eləsinlər. Mənə nümayəndə, Bakıdan nümayəndə yollasınlar, gəlsinlər, görsünlər.